Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Şirvanda dələduzluq edən qadın saxlanılıb. Şəhər prokurorluğundan lent aza verilən məlumata görə, Şirvan şəhər sakini Sultanova Mehbarə Sücayət qızının aldatma və etibardan sui-istifadə etmə yolu ilə özgə əmlakın ələ keçirməsi ilə bağlı şəhər prokurorluğuna müraciət daxil olub. Müraciət əsasında aparılmış araşdırmalarla müəyyən edilib ki, Mehbarə Sultanova aldatma və etibardan sui-istifadə etmə yolu ilə Şirvan şəhər sakini Bəhruz Məmiyevin 7 yaşlı bacısı qızına güya pensiya təyin edilməsi üçün əlillik dərəcəsi alınması ilə bağlı Şirvan şəhər mərkəzi xəstəxanası publik, hüquqi şəxsin ailə sağlamlıq mərkəzinin keçmiş baş həkiminə verməsinə inandırmaqla 2019-cu ilin noyabr ayında ondan 1500 manat məbləğində pul vəsaitini alaraq dələduzluq yolu ilə ələ keçirmiş, onu rüşvət verməyə təhrik edib. Bundan başqa Mehbarə Sultanovanın öz qızı Anaxanı Məmmədovadan eyni məqsədlə və eyni miqdarda pul vəsaitini alması müəyyən edildiyindən faktla bağlı Şirvan şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 178.2.2, 32.4, 312.2-ci maddələri ilə cinayət işi başlanıb. Hazırda iş üzrə istintaq davam edir.